hansı aidiyyatlı qurumlar yaşaya bilər belə yerdə? Mənim 11 yaşım. Mənim atam məni 6 aylıq idi. Mənim atam getdi, atdı məni. Təzəlik də məktəb aydı. Mənim anamın imkanı yox idi. Mən mənim dəftarım qaldı. Bir dənə bunun imkanına baxın. Bilet qatı yüz yemək. İki dənə bilet qatı. Biz onun yüz yemək. Bir dənə yatağına baxın. Burada partlayış olur. Tamam, dəyərli izləyicilər. Bir daha da Sumqayıt şəhərindəyik. 42-ci məhəllə 11 salı yataqxanadayıq. Yataqxanadan şəhid də çıxıb hətta. Buranın sakinləri bildirirlər ki, burada onlar çox çətinliklə yaşayırlar, ağır durumda yaşayırlar, vəziyyətləri, sosial durumları çox ağırdır, acınacaqlı bir durumda yaşayırlar, yataqxana qəzalı deyirlər. Mən buranın çox sakinəm, özü yerli sakinəm, zavod işçisiyəm, özü neçə ildir işləmişəm, can qoymuşam, mən qalmışam yataqxanada, 40 ildir mən bu yataqxanada qalan. Yoldaşım da 50, birinci qrup 50'dir. Neye göre ben burada yaşamalıyım? Beşinci mertebe başıma yağış yağır, başım kırın, suyun içindeyim. Bir bakan yok, bir gelen yoktur. Gelene şu an kağız yazdı, gediler, gel yoklanmalı. Müracaat edemişsiniz de ümmetli. Her yeri müracaat edemişim. Bakı'dan beri müracaat edemişim. İcra hekimeti, icra hekimeti başımıza attı, yastık koy, gedin gelir. Ne kadar geleceksin? Gelmeyle geç, bir iş görün, bir tedbir görün. Yakışı değil, ayıptır. Burada var üç gün az. Buranın sakiniyem. Gaz dairesine gedilir. İcra hakimiyyətinə gedilib, nazirlər kabinetinə gedilib, prezident aparatına gedilib. Hər yer ömrəyə gedmişik. Həmi deyib gedin gəlir. Fövqəladəyə getmişik, demişik hər şeyi. Demişik qəzalı binadır, padval sudur, qaz yoxdur. Bu binanın qəzalı haqqında olmalı ki, rəyi var da. Bəli, var. İki nəfər yaşayır. Rəyimiz də var, rəyimizə ancaq başqa cür cavab verilir. Bizə deyilən söz bizi qane eləməyib. Bir sözlə başlarına eləyirlər. Bizi başlarına eləyirlər. Yola verir. Məqsəd nədir? Yəni, iki dəfə də partlayış olub, bir ailə, yəni, partlayış olub burada. Bəli, bəli, qazda partlayış olubdur. 2002-2004-də. Bir atörü bir oğul ölübdür qazda. Baxan yoxdur, gələn yoxdur, gələn yoxdur. Bu nə deməkdir? Qaz vermirsən, yalana gəlirsən, qapı görsən, işəyə pul istəyirsən, suya pul istəyirsən, evi kəskəri pul istəyirsən. Bir dəmə çatdı olan hamı tökülsün, amma yaşasına baxan yoxdur. Nə üçün? Nə yaşayırsınız ki siz? Sənin evində ailən belə yaşaya bilər? Göndərir, yəni, deyəcək filan qurumun üstünə, filan aidiyyatı orqanlarının üstünə. Təsibi kəsmini gündərin çıxışa. Deyir ki, nə bilim, pul ayrılıb, nə bilim, tezliklə baxılacaq. Belə elə yalandan gəlirlər, remont atırlar ortaya. Binanın o tərəfi, sol tərəfi çöküb. Hamısını çökəcəyik, Prostdakı, yəni, necə deyim, bir baxan yoxdur da şikayətə. Bir şey olan kimi remontu gətirib atırlar. Bu, aferinli vəziyyətdə olan o pişirilir, nəyi remont edirlər, mənə satmır. Üç dəfə yalanlar remont gətiriblər burada. 5-ci məktəbdə yaşayan başın qırın içində, suyun içində. Belə olmaz, evi yaşasın. Qazdan partlayış olub, ölüm olubdur. Nə vaxt olub xanım partlayış olub? Bəli, 2002-də, 2003-də. 2 dəfə partlayış olub, ailə kəs qalıb. Bina qəzalıdır öz yerində. Amma qazdan partlayış da olubdur, ölüm qaz çəkmirlər. Fövqəladədən gəlirlər, balaca qaz işlədirik, qoymur, icazə vermir. Pletka ilə yaşamaq olmur, yazır pul. Qəzalıdır, qəzalı, ölüm hadisəsi olubdur. Yaşamaq mümkündür, çəkil. Bəli, hər yerə də getmişik, hər yerə getmişik. Hər bir yerə getmişik. Bəs nə deyirlər? Heç nə demirlər. Yola verirlər. Nə hə demirlər, nə yox demirlər. Amma əsasımız var əlimizdə, kağızlarımız var. Yəni, bu binanın qəzalı olduğu haqqında Fövqəladə Hallar Nazirinin rəyi var mı? Bəli, var. Bura Mariyyat vurubdur. Azəb, yəni 2002-ci ildə vurulubdur hal-hazırda. Yəni, baxımsızdır, baxmırlar. İnsanlara yalandan vədlər verirlər. Bir ailə qırıldı burada. Qardaşın ailəsi qırıldı. Yəni, baxmırlar. 21-ci əsrdir, şəhərin mərkəzində qaz yoxdur. Hansı aidiyyatlı qurumlar yaşaya bilər belə yerdə, qazsız yerdə? Bəli, gəlsin, yaşasın, görək. Qaz yoxdur. İnsanlar əziyyət çəkir. Xeyrin, şərin, pletka ilə eləyirlər. Belə yaşamaq qəzalıdır deyib çəkmirlər qazı. Bəli. İstəyirlər ki, yenə də qazdan kimsə partlayış olsun, ölsün, yaxud binav açsın başına. Qaz çəkmirlər, həmçində sizi köçürtmürlər də burada. Bəli, köçürtmürlər. Ölüm istəyirlər. Nə səbəbi deyirlər? Səbəb demirlər. Nə deyirlər? Nə üçün köçürtmürlər? Elə. Bəli. Neçə yerə göndərsin? Çökümü bina icra hakimiyyətində yoxdur. Hara gedir, deyir ki, biz tanımırıq bu binanı. Və tanımırıq burada yaşayış niyə gəlir? Sakinlər yaşayırlar. Məktub gəlib binanın qəzalı olmaq haqqında Fövqəladədan. Biz gedmişik Adər Dövlət Lahiyyə. Bizə deyiblər ki, bura avarini binadır, qəzalı binadır. Yəni, ancaq bizə gələn cavab bizi qane eləmir. Nə yazıb qaldı? Bizə cavabda Fövqəladə Hallar Nazirində yazıb. Bəli, bizə cavabda yazıblar ki,
Ya da bura remontla təmir olunmalıdır. Azda bizə remont lazım deyil. Remont olunub, yalandan üzünü maskalayıblar. Məsələn, 3000 manat nəyə remont edirlər? Mən bir dənə maraqlıdır ki, əgər layihə çəkilsə yerə, bina əyridirsə, padvallar girib torpağın altına, onu necə remontdan söhbət ola bilər? Necə remont eləyə bilərlər? Padval su, divarlar yaman gündə, oradan su axır, divara baxın. Çəkəcəyəm siz. Zirzəmi binanın zirzəmsi sudur. Bəli, sudur. İki dəfə üçün çəkəcəyəm. Çəkəcəyəm. Bu yaxşı oldu, yaşayış yoxdur, ben yiyəcəm ki çəkəcəyəm. Əgər bir ayaqlı onlar, qadınlar bu binanı yiyiblər. Binanın nömrəsi yox. İcadə dedik ki, bu nömrə yoxdur. Bə çaydan gəlib yaşayırıq burada. Elə belə havadan gəlməmişik ki. Bizim də bu binadır, çaylıdır. Gəlirlər, yoxlayırlar, amma gelsin ki, çaldırıq. Yaxşı remont eləmək. Remont mənim nəyimə lazımdır? Əgər orada yeyinti varsa. Əgər orada yeyinti varsa, mənə remont lazım deyil. Gəlib yalandan ev buranı remont edib gedəcəklərsə bizə lazım deyil. Qazımız var, şəhidimiz var. Qaz xətləri yoxdur. Qaz xətlərini çəkib. Baxın da, baxın, harada qaz xətləri yoxdur. Çəkəcək, çəkəcək. Hamısı götürülüb atar. Çünki yaxşı bilirlər ki, qəzalıdır bina. Əlbəttə bilirlər. Bütün yuxarıya kimi gedim, hər yerə gedim ki, bura qəzalıdır. Biz gedən baxdı, bura çökmüşdü. Amma indi gedib şikayət eləyəndə deyirlər qaçqınlara, deyirlər ki, özüm qaçqınam, deyirlər rayonları zalınıb. Əgər bizim rayon alınıbsa, bir bina təzədən bərpa olunub, gələk ilə həmən sökükdür da. Burada məcbur köçkünlər də yaşayırlar, yerlilər də yaşayırlar. Bəli, bəli, mənim 30 ildir. Yerli sakinlər də var da. Bəli, 28 ildir biz burada yaşayırıq. Bura avərənli domdur. Amma indi gedib şikayət eləyəndə deyirlər ki, sizin torpağınız alınıb. Əgər bizim torpağımız alınıbsa, yataqxana bərpa olunub, sökülməyi dayanıb, elə həmən yenə avərənli domdur da bizə köməkli eləsinlər. Bizim uşaqlarımız yekəlib, vəziyyətimiz pisdir, evlərimizi cücülər basır. Nəmlikdən evlərimizi cücülər basır. Subay evlənmir, ev yoxdur. Ev yoxdur. Gəlin hara getirir? Bir otaq, oğlum mənim burada qırıb, başını götürüb gedib. Yoxdur burada. Evləndirəmirəm. 32 yaşı var onu. Uşaq deyil. Ev yox yaşamağa. Kârı gəzim gəlini. Gəlir gətirsən qeydədə. Yoxdur yaşayış. Üzə çıxarım. Üç oğlum var. Parlar kimi. Üç oğlum var. Yaşdırdı mənim oğlum. Allah haqqı derbiləri pozulub. Eve gecələr gec gəlir. Yata bilmir balam mənim. Siz də burada yaşayırsınız xanım? Bəli, bəli. Mən də burada yaşayıram. Vəziyyətimiz çox ağırdır. Yəni qaz biletkə işlədir. Onu da deyir, işlətməyin, yığışdırın. Bəs nə işlədək, nə yiyək, nə içək? 4 metrəli bir evdə 4 nəfər yaşayırıq orada. Özə aprel döyüşlərində də olub onun oğlu. Sizin oğlunuz aprel döyüşlərində? Mənim oğlum, hə. Aprel döyüşlərində də olub müharibə iştirakçısıdır. Yaşamağa yerimiz yoxdur. İki oğlum var, vallahi evləndirə bilməyə. İmkanım yoxdur çıxmağa burdan. Bu şəhid binasında, şəhid binasında yaşayış ola bilər. Şəhid binasında qəza binasında yaşayış ola. Hani şahid olur mu, vətən olur mu? Hani vətən olur mu? İcra hakimiyyəti, deputatımız. Deputatınız kimdir? Adı nədir? Siz tanımırıq. Gələn deyir, mən deputatım, kömək edirəm. Gələn, amma köşkə deyiləmir. Hansı deputat gəlib? Mən o qədər bığı bunu var, saqqal elini küləyə gəlib. Bığı elini mərəzən çoxları. Yaxşı gəliblər, nə deyiblər sizə? Heç, narahat olmayım, yazdırlar, pozdurur, verəcək. Amma yox. Yatızdırırlar, belə deyim sənə. O atın onun üstünə baxır. Kuluna görə yazır. Ay baxılacaq, nə bilim, elə ancaq fikir yayındırırlar, başlarından edirlər, heç kim baxmır. Emin Hacıyev. Emin Hacıyev, hə, sizin millət vəkilinizdir. Emin Hacıyev, neçə dəfə yanında olmuşam, mən özüm olmuşam. Demişəm də. Millət vəkilinizdir. Hə, gəliblər, onlar baxırlar, bizə hakimiyyətləri neçə dəfə göndərdir. O məktub üstümüzə gəlib, məktub gəlib ki, baxılsın. Nəyə baxılsın? Nəyə baxılsın? Nəyə baxılsın? Nəyə baxılsın? Elə belə gəlib baxmağı, həllinin ışıqlıqda qalıb, elə yalandan gəliblər, baxıblar, çıxıb gediblər. Mənə o lazım deyil. Əgər bir şəhidin evinə burnunu tutub girirsənsə, o söhbətdən heç danışmaq olmaz belə. Görünətlər vəziyyəti, uşaq da dilə gəlib, danışmaq istəyir. Mənim 11 yaşım.
Köçülərlə siz də yəni yeni evə evlər versiniz. Əsaslı binadır. Uşaq ağladı gördünüz. Anası qoyur gedir. Qaz yoxdur. Plitkada yemək hazırlaya bilmir. Uşaq qorxur. Tok vurur, öldürər. Nə qədər burada xeyir şəri biz plitkayla işləyə bilərik. Bizim məqsədimiz odur. Qəzalı binadır. Partlayış, ölüm olubdur. İstəyirlər 3-cü dəfə də ölüm olsun burada. Olmaz axı qəzalı binadır. Bir tərəf yataqxana, bir tərəfi çöküb. Çəkəcəyik, çəkəcəyik xan. Baba, bir padvala baxın. Padvalı çəkəyirəm. Padval bərbat gündədir. Dəhşət bərbat gündədir. Buradan kesmək olmaz. Sudur da xanım ora. Dəhşət. Buradan da üfünəti gəlir. Öz izləmdən də üfünəti gəlir. Belə olmaz. Bir tuvaletdə qadınlar kişi tuvaleti olmaz. Bir qadın tuvaleti yoxdur. Kişi tuvaletdə qadın da gəlir kişiyə gəlir. O çəkmək. Belə yaşayış olmaz qardaş. Sudur, iləniyim. Burada yaşamaq olmur. Mən gözləyirəm ki, kimsə çıxsın mən ki. Siz gəlin. Amma mən bir bərbat olsun. Rəhmət olmasın gəlinləri. Çıxın bana gönlədir. Çəkək də, hamısını çəkək. Gör burada uşağın əli dəyər, patlayar. Sonra keçir, zəhmət olmasa yaxınlaşır. Dərhal vəziyyətdədir. Suyla dolu tərəf, gün nesnəmə çağırmış ki, gəlib çəkiblər. Suyu çəkiblər bura. Gör nə edirəm, dəhşət, dəhşət. Zirzəmi çox bərbat vəziyyətindədir. Bina özü bərbat vəziyyətindədir. Pilləkənlər deyəsən, pilləkənlər də bərbat aldadır. Orada da keyidi. Bu yuxarı sanız yerə, 3-cü mərtəbədə biabır vəziyyətdir. Hə. Onları çəkin göstər. 3-cü mərtəbəyə qalxsın. Daha sonra. Var, var. Belə tualet olur. Bura ayrı olur çağırırlar. Bizim qadın kitab bir yerə, belə tualet olar da. Şimdi. Başla. Tualet var, təzəkin qalan tualetdə də. Çəkəcəyik hamısını. Tualet hamısını. Karola buradır ha? Kasayı budur. Bu yaşayış. Ölüm bütün buradır. Bu yaşayış. Kim yaşar burada kardeşim? Yer yok, sermeye imkan yok diyecek. Bura hamam sayılır. Hamam diyende kablaşı yapıyor. Soğukta kablaşı burada ne sayılıyor? Bakalım öyle. Bu kralda değil. Bu kralda özümüz özümüz vesayetimiz el düzeltecek. Bir tane bakın da böyle olmaz. Kesin de demişim ki dünyanın hiçbir yerinde o göstermeyin ki kadınlar da kişiler bir yerde ayakta onunla geçsinler. Ve o vaziyete göre kadınlar mecbur olur ki gidiler o başa. Görmeyin. Beş altı bakıma kışası tamır. Yanlış yağda evin içinde. Üzerinde yoktur. Yalanı arkayla onu elini ama cedir. Yalanı iki tane demir bakın değil. Kardeş sana başlıyor. Bu yaşarsa kim gel? Sen öz o kohum ekrebenden yok.
Ama indi gör necə yerdə yaşayıram. Buna baxmaq lazımdır. Bunun böyüklərin yoxdur. Ya onu təşib aparmaq da öyrək. Buna baxsın da bir prezidentimiz də baxsın görsün nə gündə yaşayırıq. Belə yerdə heç kimi saxlasın yaşamaz. Zamanız burada cüzbillahla qız yola salır. Onu evləndirir, göndərir kral-kranta. Belə şey olmazsa da bununla neçəndə dəfə nə qədər şikayət edirik, hər yerə də gedirik, xeyri yoxdur. Bir nə vaxt xeyri olacaq, nə vaxt baxacaqlar belə? Belə şey olmazsa, bütün əşəmlərimiz yollanır. Kəsirlər. Orada yaşayış yoxdur, kəsirlər, qazırlar. Qoy başı-başı, desinlər ki, dərxanada yaşayırlar. Yataqanada yaşamırlar. Bu çoxu dərxanadır, yataqana deyil. Olmaz, mən evlən işimdən olmuşam. Mən bu dəqiqə özünü işləyəm. Mənim evlə, nəsə deyim, atqaz yerimə getdim, mənim evlə qaçın yaşadım, mən burada yaşadım. Çıxada bilmədim. Məcburam gəlib çıxmışam bura. Niyə? Səbəb nədir? Niyə adam əsəb keçirdirsiniz? Niyə adama neyə keçirdir? Sizin fikriniz nədir? Cəmatda pul yıxmaqdır. Deyirəm, mən pul istəyirəm. Ay cəmat, ay yesirlər, ay qaçqınlar. Ay yerdə qalmışlar. Deyirəm, bu qədər summa verin, pulunuzu alaq yer, sizi evlə təmirə. Bir onu desinlər bizə. Başqa yox. Gelin gələsiniz, gelin gələsiniz. Bunların fikri pulsa, qarışına pul istəyir, summasınızı biz pulunuz edək. Bura mətbəx sayılır da. Mən yerin anasıyam. Baxın, mənim evim bax buradadır. Suyun içindəyəm. Bu bir, ikinci də mənim uşağım. Bir dad dıngılın kimi əsəbləşir. Baharbə metranıdır. Əsəbdən bir dəni. Mən qıralım ki, uşağıma yemək verirəm. Baxın, görün, bax, bu balon partlasa. Burada kim qalar? Heç kəs. Bax, yaman gündədir. Hər yan kir. Heç bir krant işləmir. Yaman gündədir. Baxın, hər yan. Bura mətbəxiniz sayılır da bura. Bəli, bura mətbəx. Yəni yeməyi burada bişirirsiniz də? Hə, biz zibilin içində bişiririk, bəli. Mikrobun içində bişiririk. Vetranın hər bir şey. Sözün bitdiyi yer deyirlər də bunun başqa nə adı olar xalın. Dəhşət, dəhşət. Nə bilim, sobaydı ev dərdi, namazı anasının yanında yaşayırlar. Dəhşət, dəhşət. Bu qaz balonu, siz bu qaz balonunu istifadə edirsiniz də burada? Bəli, hər şeydən. Bax, bura bombadır, bomba. Yəni, o pişlər bombadır. Bax, mən bunu deyirəm sizə, bombadır. Bir damcı şey olur, bütün o pişlər çıxacaq, hamıları pulla üstü bastıracaq, ölənlər də qalacaq belə. Necə, necə il bundan qabaq bastırıblar, indi də belə olacaq. Hər ildə belə belə. Yəni, gəlin bir tualetə də baxın. Kişi ilə qalın, tualetə bir gedir. Baharda görürsünəmiz, heç alınmaq. Bax, bu, vetran anasıdır. 4 tənə oğul yetişdirib bir otaqda. Bir otaqda. Şuşada belə gəzirdi. Düzdür, vətən üçün gedir. Demirik, getməlidir, borcudur, amma yaşamaq da lazımdır onlara, qardaş. Gəlib bir baxan olsun, əsəb xəstəliyi var uşağımda. Bəli, hamısında var. Biz kimdən yaşamırıq. Burada kişi ilə ayaq yoludur, bir kişi ilə qadın gedir ayaq yoluna. Su damır, suyun damlamaq üçün krişa qoyublar. Bunlar vəziyyətində. Elə ilə, zəmalı da bəkədir. Deyin, çatlarının üstünü öldürmək. Ayaq qurula və topaqlı qurtanı var. Yeri olmasaq mı? Valla, burada bir boş qaşı var. Cücə, hər şey var. Birə baxın, nə çox, krizya. Daha nələr yoxdur burada, böcəklər. Əvvəl də belə idi də, yalandan gətdi uşaqlı qurtanı böldü. Və bax, hamısı çatlaq-çatlaq. Əvvəlki vəziyyətində qalmıyor. Ev qabağına da baxın, yəni tazalar torpağın altına gedir. Yəni, hiss olunur ki, bina çökür. Bizim üç
havanın qapısı buradan deyil. Bina çöküb ümumiyyətlə. Bəli, bina çöküb. Qardaş, mən 29 ildir burada yaşayıram. Bu qapı qəlbi dəydi. Bax, bina çöktüyü üçün indi qapı girdi geri. Bax, bu bina çöküb. Bu da yaxşıdır. Patbal gör hara gəlib düşür. Gək gedə də aşağı çökür. Yerində qalmır, aşağı dibə çökür. Kirdir. O başa, bu başa. Necə qəzasız bina sayıla bilər? Baxan kimi bilinir ki, bu qəzalı binadır. Aa, bir şey orada qaldı.